Belə bir qəbul sualına baxaq. Loqaritmik tənlikdə diqqətli olsaq görərik ki, burada loqaritm 10 əsaslandır bildiyimiz kimi. Bu tənlikdə diqqət edilməsi məqam nədir? Bir xassəmiz var idi. Yadımıza salaq. A-nın üstündə loqaritma B əsasdan C nəyə bərabər idi? C ilə A-nın yeri dəyişirdi. C-nin üstündə loqaritma B əsasdan A-ya bərabər idi. O zaman biz bu xassəmizi tətbiq etsək, necə olar? 2 ilə x-in yerini dəyişsək, burada dəyişməyək, birində dəyişək. 2-nin üstündə LG x, üstəcə 2-nin üstündə LG x bərabər 8. Neçə dənə oldu ki, üstə LG x-dan? 2 dənə. Bir dənə bu, bir dənə də bu. Bunları toplayanda olur 2 dənə 2-nin üstündə LG x bərabər 8-ə. Bilirik ki, buranın 8 dən 2 ixtisar gedir, 4 qalır. O zaman 2-nin üstündə LG x bərabərdir. 4 bəs nəyə bərabərdir? 2-nin üstündə 2-yə. Əsaslar eynidirsə, üslər də eyniləşir. LG x bərabərdir 2-yə. X də bərabər olur onun üstündə 2, yəni 100-ə. Cavabımız oldu. X istəyirdi 100.